Haberlerine göre hürmetli tamaşaçılar mövzu müzakirəmizlə verilişimizi devam etdirəcək. Mövzumuz da çox maraqlı bir mövzudur. Yay vaxtlarında bu aktualdır. Arıçılıqla bağlı müzakirəmizi isə təqdim edəcəyik. Arıçılara praktik məsləhətlər verəcəyik. Ümumilikdə isə arıçılıq bilirsiniz bizim qədim köklərə malikdir və xüsusən də yaz mövsümündə bol məhsul əldə etmək üçün arıçılara xüsusi praktiki məsləhətlər verilməlidir. Bununla bağlı olaraq studiyamızın qonaqları var. Buyurlar. Bəli, qonaqlarımız isə Peşəkar Arıçılar Birliyinin sədri İlxan Ələkbərov və Kənd Təsərrüfatı Məsələləri üzrə ekspert Nicat Nəsirli. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Şadıq sizi bu səhər təli səhərdə salamlamağa. Hoş gəlmişsiniz. Sabahınız xeyir. Buyurun, əyləşin. Görürük artıq. Ballar da və ümumilikdə arıçılıqla bağlı maraqlı məqamları gətirmişsiniz bura. İndi biz onları bölüşəcəyik tamaşaçılarımıza. İlxan bəy, ölkəmizdə qeyri-neft sektorunun inkişafı, xüsusilə kənd təsərrüfatının inkişafı prioritet istiqamətlərdən biridir və bu xüsusda arıçılıq sahəsini də xüsusi qeyd etmək yerinə düşər. Ölkəmizdə arıçılığın inkişafı məqsədilə bir sıra mühüm addımlar atılır. Elə buna misal olaraq arıçılıq mərkəzinin yaradılması, Arıçılar Birliyi Assosiasiyasının təsis edilməsi və ən əsası onu qeyd etmək yerinə düşər ki, arıçılara hər arı ailəsinə görə, saxladıqları hər arı ailəsinə görə manat məbləğində subsidiyanın verilməsi də bu sahəyə göstərilən diqqətin arıçılığın inkişafının stimullaşdırılması ilə bağlı cənab prezidentin ayrıca sərəncamı da var, bunu da vurğulaya bilərik. Buyurun, bu mövsümdə siz arıçılara hansı məsləhətləri verə bilərsiniz ki, doğrudan da bu faydalı ola bilər onlar üçün? Əlbəttə, onu doğru söylədiniz. Son zamanlar dövlətin bu arıçılığa göstərdiyi qayğı sayəsində arıçılıqda bir inkişaf mərhələsi başlanmışdır. Əlbəttə, inkişaf əvvəldən də var idi, amma bu son zamanlar bir canlanma, bir sıçrayış yarandı, sıçrayış yaranmağa başladı. Bu axırıncı illərdə arı sayının artımında da, məhsuldarlığın artımında da bir irəliləyiş oldu. İndi arıçıların məhsul toplama dövrüdür, bal gəliri dövrüdür. Arıçıların indi edə biləcəkləri böyük işlər yox, ancaq arzulayırlar ki, gözəl təbiyyət, gözəl nektar axımı və gözəl məhsullarlıq olsun. Əslində, arıçılıq üçün bizdə, bizim regionda çox yaxşı şərait var. Həm iqlim şəraitimiz buna imkan verir, həm zəngin bitki örtüyümüz buna imkan verir, həm də ki, çox maraqlı bir təsərrüfat sahəsidir ki, gəlirli bir sahədir, həm də ki, ekoloji mühitin təhlükəsizliyi baxımından da bir gəlirli bir sahədir ki, yəni ziyan vurmur ekologiya. Mən istərim sizinlə də ünsiyyətimizi davam etdirək. Sizin arıçılara ilk növbədə məsləhətləriniz nələrdən ibarət ola bilər və həm də bilirəm ki, bəzən arılarla bağlı, onların xəstəlikləri ilə bağlı mübarizə də aparırlar. Məhz bu, belə deyək, yaz mövsümündə bu məsələ aktuallaşdığı üçün bununla bağlı da sizin tövsiyələrinizi bilmək istəyirəm. Bəli, mən ilk növbədə sizi və ana televiziyamızın bütün izləyicilərini salamlayıram və başda da təbii ki, bizim torpa adamların, zəhmət adamlarını salamlayıram. Biz elə bir mövsümdə yaşayırıq ki, bu mövsümdə nəinki arıçılıqda, kənd təsərrüfatının bütün sahələrində çox qızğın bir iş dövrüdür. Konkret arıçılardan danışırıqsa, arıçılıq bilirsiniz, bütün dünya tarixində müqəddəs bir fəaliyyət sahəsi kimi xarakterizə olunur. Bax, elə bir mövsümdəyik ki, bugün bütün arıçılarımız bir həyəcan içərisindədir. Çünki artıq arxanaların yaylaqlara köçürülmə köç dövrü sayılır. Bu köç dövrü kifayət qədər çətin dövrüdür və məhz bu dövrün düzgün təşkil olunması sonda məhsulun əldə olunması üçün çox mühüm şərtlərdən ibarətdir. Bax, son illər arıçılıqda, ümumiyyətlə, dünyada tendensiya bundan ibarətdir ki, ümumilikdə bütün dünyada həm sosial əhəmiyyətinə görə, həm məşğulluqda tutduğu paya görə bütün dünyada arıçılığa xüsusi, deməli, diqqət göstərilir, müəyyən mexanizmlər həyata keçirilir. Eyni zamanda da Azərbaycan bu tendensiyadan kənarda deyil. Bax, təkcə son, bilirsiniz ki, 2018-ci il mart ayından başlayaraq Azərbaycanda arıçılığa iki istiqamətdə, birbaşa və dolayı dəstəyin verilməsi prosesinə başladı və nəticədə biz bunu rəqəmlərdə görürük ki, əgər ötən ilə qədər Azərbaycanda arı ailələrin sayı 270 min idisə, bir ildə bu təxminən 500 minə ötüb. Eyni zamanda bu sahədə fəaliyyət göstərən bizim arıçılarımızın sayı təxminən 300 mindən çoxdur. Bax, bu rəqəmlər demək əsas verir ki, bu dövlət üçün sırf bir sosial sahədir və bu sahənin stimullaşdırılması çox əhəmiyyət daşıyır. Eyni zamanda da biz məhsulların həcmində də artımı görürük. Əgər 2 il əvvələ qədər ölkədə cəmi 3000 ton bal məhsulları istehsal olunurdusa, artıq 5000 ton üzərinə çıxıb bu istehsal və bugün artıq həm dövlət, həm də ictimai səviyyədə müzakirə gedir ki, bax, gördüyünüz Azərbaycanın ekoloji baxımından təmiz məhsulların dünya bazarına çıxartmaq lazımdır. Bəli, Made in Azərbaycan brendi ilə. Eyni zamanda da, bəli,
daxili bazarda bal və arıcılıq məhsulları əlçatan eləmək lazımdır. Nicat müəllim, sizin sözlərinizə qüvvət ilə baldan danışdıq. Məsələn, İlxan müəllim, siz bura studiyamıza maraqlı həm kitablar var, həm arıcılıqla bağlı olan əşyalar var. Göstərərdi zəhmət olmasa bunların nələrdən ibarət olduğunu biz tamaşaçılarımız da bilərdi. Yəni ki, elə siz də həmçinizə. Mən burada ilk növbədə balları görürəm. Bu bal adətən balı bu rəngdə görməyi biz açmışam. Mən istəyirəm operatorlarımız bunu nümayiş etdirsinlər. Mən isə bu balı daha çox sevirəm. Təki bu bal. Amma bu rəngdə bal digər bir rəngdə isə. Deyil, məncə. O da baldır. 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 Sadəcə biz bunu bilmirik. Siz bunun sirrini açardınız. Əlbəttə, bəzən bal tüketicilərində belə bir anlayış olur ki, əgər bal xarlandısa, kristallaşdısa, bu bal yaramazdır, yəni təbii deyil. Yəni, mən əsasində bugün bunları ona görə gətirdim ki, əsl bal xarlanmalıdır, kristallaşmalıdır. Əslində, bal kristallaşmayanda bizdə şübhə doğurur ki, bu bal təbiisə, yüksək keyfiyyətlə niyə kristallaşmadı? Orada da balın kristallaşmış və kristallaşmamış. Siz bundan danışırsınız, deyil mi? Bu əşyalara baxanda biraz qorxunç təsəvvür yaranır. Dəhşətli bir təsəvvür sanki arıçılar. Bundan hər gün istifadə edirlər mi tamadı, yoxsa yox? Hər gün deyil. Onlardan bal süzümündə. Ha, bal burada süzümündə. Bir də ki, Tofiq, düşünürəm ki, tamaşaçılarımızı əsas maraqlandıran sual odur ki, düzgün, xalis balı necə seçmək olar? Düzdür, bir neçə üsulu artıq bilirik, amma bəlkə elə mütəxəssisdən eşitmək daha yaxşı olardı. Təəssüflər olsun ki, sizin dediyiniz, sizin üsullarını təsdiq eləməyəcəyəm. Sırf laborator üsulları. Ancaq və ancaq, bunun başqa bir üsulu yoxdur. Nəyə görə? Yəni, buna əsaslanır ki, əvvəllər bu saxtakarlar şəkər tozunu qaynadırdılar, buna ədviyyatlar qatırdılar, baladı ilə bazara çıxardılar. O, sizin dediyiniz üsullarla qaldırdı, uzandı, əldə kristallaşdı. Mən hiç şübhələnirəm ki, İlxan müəllim, təbii ballardır. Biz bunu dadına baxsaq biləcəyik. İlxan müəllim, razılaşarsınız ki, mən misal üçün, mənim kimi alıcılar da yarmarkaya gedəndə, onu dərhal aparıb laborator müayinədən keçirtmirlər. Maraqlıdır. Ən belə sadə üsul, misal üçün, balın baxdıqda və yaxud da ki, necə müəyyən etmək olar? Xanım, qorxuram ki, sizi yanlış yollara salın. Əslində, burada tutaq ki, sizin düşündüyünüz saxtakarların işinə yarayır. Mən söyləyəcəyim ki, əsas bal qırılmamalıdır, süzülməlidir. İndi glikozadan o saxtakarların yaratdığı saxta bal da qırılmır. Onda onlara əsas verir ki, gördünüz, televiziyada söylədilər ki, əsas bal qırılmamalıdır, məndə də qırılmayıb, bu saxta deyil. Məncə, həm də iynən də biraz bilə bilirsən, həm? Əlbəttə, orqanik xüsusiyyətləri var, yəni bunlara görə bilmək olar. Bir də elə bir şey, tanıdığımız arıçıdan, tanıdığımız arıçıdan. Yaxın, mən bir məsələni də bir deyim, bu kodlaşdırma məsələsi çox gündəmdədir, son zamanlar necə? Tuaq ki, arının keyfiyyətinə zəmanət olan həmin arıçılar ki var, onların OPTK-ləri, arıları kodlaşdırma. Məsələn, Türkiyədə səhv etməmsə bu tətbiq olunur. Həmin kodlaşdırma olduqda sən artıq əminsən ki, tutaq ki, bu bal keyfiyyətlidir. Buna keçidlə bağlı necə düşünürsünüz? Bu mümkündür mü bizdə? Mümkündür və olmalıdır. Yəni, zəruridir. Nəyə görə? Tutaq ki, mən bal gətirmişəm. İstənilən bir bal, qablaşdırılmamış bal, qablaşdırılanda bunun üzərində istehsalçı kimdir? Və buradan həmin arının koduna çıxmaq olur, hansı arıdan və bunun istehsalçısı bir məsuliyyət daşıyır. Sabah filan yerdə mənim balımı yoxlayarlar, analiz edirlər və biabır olaram. Ona görə kodlaşdırmada bir, yəni orada bal əvvəldən axıra kimi nəzarət altında olmaq imkanı var. Yoxa, mən aydın, çox sağ olun, minnətdarım, çox faydalı məsləhətlər verdiniz. Teşəkkür edirəm. İndi bu balı dadacam, ancaq bunu çayla dadacam. Biləm, çayla olmasa da, amma mən bunu dadını mütləq hiss etməyə çalışacağım, dostlar. Belə. Və haber verilişimizin sonuna yaxınlaşdıq. Düşünürük ki, sizin müsbət emosiyalara köklüyə bildik. Telesəhəri izləməyə davam edin, Azərbaycan.